Alkışlayıram sizi. Birbirinden istedadlı, profesyonel, virtuoz musikçilerimizden ibaret Talih Binegadeli'nin rehberliğiyle Ayan Instrumental Ensemble'la. Teşekkürler. Hoş gelmişsiniz. Hoş gördük sizi aziz tamaşaçılar. ATV telekanalında günden güne programı başladı. Ne başladı? Bugün de çok maraqlı mövzumuzla, çok sevilen insanlarla programımız eminim ki, ümit varam ki, baxımlı olacak. Odur ki, siz de sonra kimi programımıza dikkatle baxın ki, programımız daha da maraqlı olsun. Sona kimi, yani axıra kimi. Programımızın qonaqlarını dəvət etmək istəyirəm. Azade Borçalı'nın bacısı. Her zaman öz gözel ifalarıyla, maraqlı fikirleriyle, zövq aşılayan, dikkat merkezinde olan, maraq dairesinde olan aşıq, telli, borçalı programımızın qulağıdır. Təqdimat çok güzel. Salam əleyküm. Əleykümə salam. Ne güzeldi buralar. Bizim musiqiçilərimiz. Əjdaha buradadır, əjdaha. Mən Əkbər sizleri salamlayıram. Tamaşaçılarımızı salamlayıram. Sənin o kadar hoş auran var. Adım belə gələndə qaça qaça sazın, birden sazımı da yadımdan çıxardıram ki, bura Əkbərin verilişidir. İnsanlar səni o qədər çox sevirlər, Əkbər. Həqiqətən, bax bacımla da danışıram, deyirəm Əkbərin. Belə, Əkbəri göstərtdəm, deyirəm, az gedişirəm məşğul. Əkbər orada bəzənir hələ, geyinir. Mən səni öpürəm, bağrıma basıram. Xoş gördüm sizləri, Əkbər. Allah haqqı bura gələndə elə bil öz evimizə gəlmişəm. O qədər sərbəst, o qədər insanlara, bax müğənnilər o qədər sərbəstlik verirsən, Əkbər. Mən nə deyim, görünən dağa nə bələtçirik. Allah səni belə pənahında saxlasın. Ayrı nə deyim. Feyli, sənin özündə də axı o aura, o çəhrayı aura ki deyirlər, çox gözəldir. Yəni, çox sağ ol. Qarşında kim əyləşirsəm, onunla ünsiyyətə girmək çox gözəl olur. Sən o insanların sırasındasın. Cəfa gətirdin, buyur. Təşəkkür edirəm, Əkbər. Zəhmət olmasa, sağ olun. Sazı sənsiz, səni də sazsız görməyim. Var olasam. Elə Borçalıdan söhbəti açmış ikən, Tellidən danışmış ikən, həmahəng olsun deyə, sözümüz sözə bənd olsun deyə, fikrimiz fikrimizi üstələsin deyə, mən istəyirəm daha bir əziz qardaşımızı dəvət edeyim. İbrahim Borçalını dəvət edirəm. İlk dəfə proqramımızdadır. Hoş geldiniz. Sağ ol, sağ ol. İbrahim, səfa gətirdiniz. Sağ ol, Əkbər. İlk dəfədir proqramımızdasınız. İllərin Əkbəri, illərin Əkbəri. Yəni, sən sevə-sevə tamaşaçılar dinləyir, həmişə də bab belə ol. Çox sağ olun, var olun. Tanıyan illərdən dəyişmirsən. Çalışıram, əziz olasın, səfa gətirdiniz, buyurun, əyləşin. Bir qonağımız da var, adətən biz onları proqramlarda atabala görürük. Deyir, əti dırnaqdan ayırmaq olmaz. Amma kariyerları, mahnıları ki, ayrı ayrılıqda sevilir deyə biz bugün oğlunu solo olaraq proqramımıza dəvət etmişik. İfaları, sözü, söhbəti də əminəm ki, maraq kəsb eləyəcək. Rəvan Elşad oğlu Qarayevi dəvət edirik. Hoş geldin, səfa gətirdin. Mən sənə deyim ki, səni görəndən də sonra biraz da cuşa gəldi ansambl. Təşəkkür edirəm dəvətə görə. Bəli, artıq neçə illərdir bərabər çalışırıq bu gözəl Ayan qrupla. Hər zaman bir olasınız, bərabər olasınız. Bir 10 ilə yaxındır. Maşallah. Hamısı gözəl peşəkar məsələrdir. Talib Binəqəli də rəhbərimizdir, bədi rəhbər. Bilirəm, bilirəm, yağ bala qarışıb. Əla, çox gözəl. Necəsən, Rəvan? Çox sağ olun. Əhval, ruhiyyə, ovqat. Allah razı olsun. Əla, sizin verilişdə daha da əla oluruq. Çünki burada səmimiyyət, rahat oxumaq, hər şey rahatdır. Çox gözəl. Mənə də çox xoşdur sizdən bu sözləri işitmək. Buyurun, əyləşin, zəhmət olmasa. Növbəti qonağımızı ifası ilə dəvət edirəm. Çox istedadlı, sənətin karına gələn və bugün də öz ifaları ilə zövq aşılayacaq Nişanə Baxışova ifası ilə təşrif buyurur. Hoş geldiniz. Thank you.
Müslüman xan, hoş geldiniz. Səfa gətirdiniz, canınız bir bəla, canınıza can. Xeyirli olsun. Təşəkkür edirəm dəvətiniz üçün. Gözəl insan, dəyərli afarcımız, Allah sizləri var eləsin. Biri-birindən dəyərli qonaqlarımıza salamlayıram. Çox xoş oldu. İnanın, yəni Abu Hava yüksək və dəyərli ansamblı salamlayıram. Siz sağ olun. Abu Havanı da siz biraz belə möhkəmlədib, gücləndirdiniz. Biləsiniz, Xeyirli xama deyirəm ki, belə biri olmamışdı ki, əyləşən yerdə rəqs edəsən. Gözəl alındı. Buyurun, əyləşin. Səfa gətirdiniz. Nədən danışacağıq biz bugün, əziz dostlar? Əziz sənət nümayəndələrim, əziz tamaşaçılar, bu mövzu hamımıza aiddir. Çünki gəldiyimiz bu həyat yollarında həmişə özümüzə dost axtarırıq. Ola düzdür, insan fərddir. Amma ola bilməz ki, kimsə fikrini bölüşməsin, sevincini paylaşmasın. Əgər elə olmuş olsa, o insan onda sanki tərki dünya olmuş olar. Deyir, dostdan əsirgəmə lazımsa canın, çalış eldən gəlsin, şöhrətin, şanın. Bir xoş neymətidir dostluq dünyanın. Olsa, dərin olsun, üzdən olmasın. İndi mən bilmək istəyirəm, bu sənət aləmində, düzdür, ola bilər ki, başqa peşə, sənət nümayəndələri ilə dostluğunuz var. Allah möhkəm etsin. Amma sənət aləmində, sənət nümayəndələri ilə dostluq nə dərəcədə tutarlıdır? İstəyirəm, fikrinizi bildirəsiniz. Var, Əkbər, niyə buyurun. Dostluq var. Ha, Telli xanım, qohum uxtama dostluq, qohumluq buyurlar. Elə rəvan onu kimi neçə illər tanıyırıq. Yox, tanımaq ayrı. Bir də var xeyirdə, şərdə, kiməsə deyə bilmədiyin sözü ürək açıb o insana deyirsən, onunla bölüşürsən. Valla, mən rəhmətli Aslanla, Allah rəhmət eləsin, uşaqlarımız da bir deyə böyük. Bura düşən ilindən biz dostluq elədi ailədə. Səyəd Əlizadənə. Allah rəhmət eləsin. Elxan Şirinov. Elə dünən bir yerdə idik. Cəmmədin Musayev. Yəni ki, dostluğu biz ailəli eləyirik. Nə də yoxdur, sənətdə o qədər dostluq var ki. Deyir ki, yaxşı dostlar tək-tək olar. İnsanlarda yüzdə birdir. Lazımdır ki, can sağlığı çoxda birdir, azla birdir. Məhəmmədi qoydun xəstə, yaxşı dosta könül bəstə. Eşqin olsa sinən üstə, görünə deyir. Əgər eşqin varsa sinən üstə, tarda birdir, saz da birdir. Yaxşı dostun varsa, sənin həmişə keyfin saz kimidir, tar kimidir, dəf kimidir. Mən elə dostlardan danışıram ki, bəli, Əkbər, elə dostlar var. Məsələn, mənim də elə dostum var ki, hansısa bir, o demək deyil ki, Telli həmişə gülüb danışır, yox. Tellinin də bir əsəbləşən vaxtı olur, Tellinin də problemi. Heç kim deməsə ki, mənim evimdə eşim. Biz sadəcə insanlara ancaq yaxşı aura ötürməliyik, düzdürmü? İnsanı bizim başımız ağrıdı tamaşaçının nəvecinə. Yəni, haransa ağrıdı, amma biz çalışırıq onun hamısını qıraqda qoyaq, elə dostlarımıza da, elə tamaşaçılarımıza da, ekran o tərəfində bizə qulaq asanlara da ancaq yaxşı aura ötürməliyik. Onu çox gözəldiniz, Tellin. Bəzi hallarda görürsünüz ki, insanın ovqatı da tərk gətirir, problemi də olur, ailədə də xoşa gəlməz məqamlar, yəni ağrı acı olur. Amma sən məcbursan, sənətimiz belədir, biz məcburuq ki, yaxşı əhval ruhiyyədə, xoş ovqatda görünək, hamısına şamil eləmirəm. Amma bəzi tamaşaçıların bir qismi deyir ki, əxtəvər deyir, heç bir günə deyil, çalıb oxuyur, qol qaldırıb oynayır. Amma bilmirlər, axa, biz içəridə nə çəkirik. Siz necə yanaşırsınız bu məsələyə? Dostluğa gəlincə, rəvan. Çox gözəl mövzudur, həqiqətən. Çox insanları maraqlandıracaq bir mövzudur. Mənim məsələn, dostum Talehdir. Orada bəzi musiqçilər var ki, həqiqətən biz dostluq edirik. Həm yaxşı dostluq, həm də mən onların ailəsinə gedib gəlirəm. O bizə gəlir. Yəni, dostluq necə olur ki? Yəni, bir-birimizi başa düşürük. Neçə illərdir bizim hələ bir dəfə bir sözümüz olmayıb. Sonra elə İbrahim qardaşım düzgün vurguladı. Papamdır mənəm, İbrahim. Biz mütəmədə olaraq, indi mən çox olmasam da, bunlar bir yerdə yığışırlar, Telli xanım. Yəni, bunlar dostluq eləyirlər. İndi dostun arasında da söz olur, söhbət olur. Amma elə bir dostu yoxdur ki, desin ki, məsələn, 20 ildir dostluq eləyirəm, bizim heç bir sözümüz olmayıb. Amma əgər o möhkəm dostluqdursa, onlar özləri barışıb yoluna qoyurlar. O əziyyət çəkən üçüncü adam olur. Ona görə deyirlər ki, dostun arasına gərək girməyəsən. Məsələn, üçüncü adam girir, nəsə, söhbətə müdaxilə edir, onlar barışırlar, bu yazıq pis olur. Ona görə də çalışırsan... O mətləbə də gələcəyi, sən Talehi nişan aldın, mən istəyirəm Talehdən soruşum, Taleh, bu dostluq münasibətlərindən gəlincə, bu illər, 10 il az müddət deyil, hansınız bir-birinizə güzəşdə getmişsiniz, kompromisə getmişsiniz? 10 il ərzində bizim aramızda heç bir problem olmayıb, hələ ki.
Heç olmasın da. Allah olmasın. Eləməsin olsun. Aha. 10 il olmayıbsa deməli olmayıb. 10 ildir aramızda heç bir siz problem. Hansı bürcdənsiz Talih? Tərəzi. Tərəzi. Şir. Şir. Onda sən kompromisə gedirsən. Çünki tərəzi bürcündən olan insanlar həmişə stabilliyə gətirirlər, tarazlaşdırırlar məqamları. O elektron tərəzidir də o. Belə bir söz də var, deyir ki... Elektron tərəzidir. Əkbar, belə bir şey də var, deyir ki... Yanmayasan səni. Dedim, könül içmə eşqin camını, gin dünya başına dar olacaqdır. Ya dost olmayı, ya da cəfaya dözgünən dost yolunda... Boran qar olacaqdır. Əgər sən dostunu ürəkdən sevirsən, həqiqətən ona dost deyirsənsə da, onun yolunda boran da olacaq, qar da olacaq. Əgər sən əsl dostsansə da, sən o borana qara baxmadan sən onun köməyinə getməlisən, çatmalısın. Ona görə də dostluq əladır. 23 ildir, Əkbər, 23 ildir biz bir-birimizi, məsələn, gediş gəliş evimizə. Özdə bir xəsiyyət var, gələndə saat 5-ə səhərə kimi oturur, geçir. İbrahim, bax gördünüz. Bir de yok. Yaxşı, yekə olansan İbrahim, bu sözdə saat 5-ə qədər oturmuşam. Ay, özdə gedirsən, ay gedir, ay qal olmazsa. Qoşun İbrahim. Özdə gedəndə nəsə xoş deyir, bankayım, bankaları yığa bar. Bax, onu demək istədi. Əkbər, mən sənə bir söz deyim. Yana, bax, İbrahim, bəsdə, indi danışacaq, mən Quran haqqıyı, mən şey eləmə. Bax, gedəndə bir telli, bura gəl, deyirəm, nədir? Açır oradan şıqaflar, bu həyət evdə axı bu. Hə, bax, burada bu da var, bu da. Deyirəm, nə qarıq, indi nəyə göstərirsən kimi? Hə, hasını istəyirsən, nə var? Allahın dostunu o vaxtdan gətdiyim hələ alçaq. Apardığının ədəsinə, apardı, telli, aşıq, telli borçalar, apardığı o bankələri sonra boşunu gətirir, yoxsa içində nəsə
Çok sağ ol Rəvan. Yaxşı mahnıdır, ama mahnı tapdın da oxumağa səndə. Bir ilik o kadar mahnılarım var. Öz bilə-bil oxudun ha bunu. O bir mahnıların necədir? Şən olsun, xayiş edirəm səndən. Yaxşı, gəlirik mətləbə, dostluqdan danışırıq. Fikir vermişsiniz də, insanlar var ki, belə deyirlər, əşinlə dost deyil. Dost belə mənim cibimin pulu. İndi siz mənə deyin görün, bu illər ərzində həyat təcrübənizə görə necə ayırt eləmişsiniz dostları ki, onlar nə cib dostu deyil, nə süfrə dostum, qarın dostu deyirlər, üzr istəyirəm. Onlar əsil can dostlarıdırlar. Mən birinin adını çəkə bilərəm. Buyur əzizim. Misal, düz deyirsən Əkbər, elə adam var deyir ki, nə dostdur, dost mənim cibim. Bəli, pulum bəli, var, bəli. Hə, yoxdur, sadəcə nə dostluq belə şey. Aşaqdan var. Şəxsən mən buradan Gülarə Azaflının adını çox böyük ürəklə çəkə bilərəm. Gülarə Azaflı. Salamlayırıq. Nə pul dostudur, nə cib dostudur, nə yemək dostudur. Gülarə Azaflı, mən şəxsən özümlə danışıram. Mənim nəyimsə, hansısa bir problem mi olar, Gülarəyə deyirəm, Gülarə, bunu necə eləmək olar? Yəni, mən Aşıq Pərimətsinə gələndən də, mən ancaq Gülarə xanımdan, Gülarə xanımın nəyi var odur. Evinə gedərsən, Əkbər, adam var, belə, ay, nə bilim, neyin, yəni, quzulu pulu olar, gətirər, amma istəmərsən, onu yiyəsən. Amma Gülarə deyir ki, bax, olanım budur. Varım budur. Ürək açıqlıdır. Çünki onun atası da çox çörəkli kişi olubdur. Bunu bütün atamdan da, bütün aşıqlardan da eşitmişəm. Allah rəhmət eləsin, əzaflı Mikailə. Yəni, mən Gülarə xanımın adını çox ürəklə çəkə bilirəm ki, mən ona əsl dost deyə bilirəm. Sənin yasında da, toyunda da, problemində də yanında olur. Halal olsun. Salamlayırıq. Mən şəxsən Gülarə xanımı buradan öpürəm, bağrıma basıram. Həqiqətən, mən Gülarəni çox sevirəm. Siz də ona qarşı edəsiniz. Bəli, bəli. Mənə Gülarə desin ki, Telli, bugün mən özü yaxşı bilir. Mənim xasiyyətimi yaxşı bilir. Telli, bugün mənim evimdə hansısa bir yığıncaq var, ad günü var, qonaqlıqdır. Falan kəs gəlib səni arzulayır. Heç vaxt ola bilməz ki, deyəm ki, Gülarə, yox, mənim işim var. Məsələn, adam var, deyirəm ki, yox, işim var, gələ bilmirəm. Amma mən heç vaxt Gülarənin o hörmətinə görə, həm də mən, elə bil ki, məni əlap əvvəllərdə Bakıya gələndə Gülarə yanına məclislərə aparıb. Adam haqqı heç vaxt danmayasan da. Ona görə də Gülarə xanımın o hörmətini heç vaxt itirə bilmərəm. Həm də gözəl xanımdır. Gözəl, gözəl. İndi Telinin bu sözlərinin müqabilində istisnalar var da. Yəni ki, məclis ola bilər, toy ola bilər. Əlbəttə. Telin, bayaqları İbrahimin... O dediğin, açdığın, o götürdüyün balonlar var ha. Heç giyməmişəm, turşu gətmişəm. Mən kadrdan çıxıram ha Kənan. Azad, gətir zəhmət olmasa. O balonları, o balonlar bugün gəlib çıxıb bizim proqramımıza. Bizim proqramımıza gəlib çıxıb. Biləsən, xəbərin olsun. Gətirdilər. Deyirsən, bayaqları reklamlarda deyir ki, mən apardığıma görə aparmışam, amma heç açmamışam qapaqlarını. İndi görəksən necə yola salacaqsan bu balonları. Azad, bu hamısı sən işindir. Onun yaxşı. Proqramı sonuna qədər sundurmasam yaxşıdır. Onun içində nə var? Azadın dediyində. İndi Azad onu gətirdi. Sizinkilərdir İbrahim. Sizin deyil İbrahim. Amma bir söz deyim. Deyil. Bir şey burada düz olmadı ki, sən Allah düzündə, mən götürdüyüm balaca bankadan idi, o alça turşusu. Gec qaytardığına görə balonlar böyük. Əkbər, sənin bu hazır cavabını. Yəni, balonlar böyümür, balonlar da böyümür. Həqiqətən hələ də durur İbrahim, onu açmamışam. Yarın zarafat, yarın gerçək. Yəni, biz bildirmək istədik ki, proqramımızda bax, belə bir operasivliyi var. Azada görə təşəkkürümü bildirəm. Azad, çox sağ ol. Öldürəcəm sən, Azad. Gün haradan getdi, gətirdiyim bankada. Görürsünüz ki. İbrahim, necə yanaşırsınız bu məsələyə? Deyir, bağda əriy var idi, salam əriy var idi. Bağda əriy qutardı, salam əriy qutardı. Rast gəlmişsiniz elə insanlara yəqin ki. Elə insanlar özü bədbəxt adamdır. Ona görə o su gələn yerdən bir də gəlir. Bir gün, məsələn, Əkbərə işim düşürsə, sabah Əkbər vəzifədən getdi, postdan getdi. Mən ona başqa bir şey də olum. O bədbəxtçilik özündədir. Əkbər yenə Əkbər olacaq. Ona görə verən də Allahdı, alan da Allahdı. Deyir, tapdın qədər sevinmə, itirdin qədər yanma. Verən də Allahdı, alan da Allahdı. Ona görə, yəni ki, gedəndə insan nə aparır? 3 metrə apardığın da ad olur, qalan da ad olur. Heç vaxt kimsə həyatdan gedəndə demirlər ki, filan kəsin 6 dənə obyekti var idi, nəyi var idi. Ondan demirlər, deyirlər necə insan idi. Əməlləri qalır. Deyir, cövhərdən qiymətli ay yazıq insan. Öləndə qəpiyə alan da yoxdur.
pulsuz müştəridir qoca qəbristən. Verib qayıdırlar, qalan da yoxdur. Qucuyur bədəni o qara torpaq, gözdən uzaq düşür könüldən iraq, qaranlıq məzarda yanmayır çıraq, bir dəqiqə mehmanı olan da yoxdur. Həqiqi dünyanı gəzdi xəyalım, ölüm yada düşdü, pozuldu halım. Adım yetim Mahmud, sadaqlı elim, ağlaram gözyaşım, silən də yoxdur. O dostlar ki var, Əkbər, sənin dar günündə də, yaxşı günündə də həmişə sənin yanında olub, sənə dayaq olub. İbrahimə, indi Allah oğluna rəhmət eləsin, Allah o qədər deyirik ki, İbrahim, o şeirin arxasında nə deyəcəm? Yalan, başqası yalan, dünyada ölümdən başqası yalan. Yalan, başqası yalan, dünyada ölümdən başqası yalan. Yaşımı silən yoxdur dedin. Nəbi Xəzrinin sətirləri yadıma düşdü. Deyir, insan baş açmır bəzən özündən, inciyir dostunun acı sözündən. Mən çox ağlasam da sənin üzündən, sən ki göz yaşımı silən deyilsən. Aynen. Ne güzel, ne güzel. Müşahinə xanım, ay, bu müşahinə çox gözəl deyir. Adamın belə ürəyinin tellərini titrədir, gözəl. Haycan. Müşahinə xanım, canınız bir bəla. Ümumiyyətlə, elə bir rəfiqəniz olubmu ki, siz ona can yandırmışsınız, amma qarşılığında görmüşsünüz ki, yox, o deyil. Olub, olub, olub. İllər öncə. Necə olub sonra münasibət? Hətta, belə deyim də, ifadəmə görə üzr istəyirəm, onda subay vaxtları idi, haradasa 2008-2009, hətta o vaxtlar, belə deyim də, mən bir çox yaxın padruqam var idi, hətta elə bir məqam yarandı ki, bəli. Hətta belə deyir, padruqa, padruqanı, o vaxtı, cavan vaxtı. Rəfiqələr. Elə bir səfə yol verdi ki, elə bir məni pis elədi, özün yaxşı. Amma zaman vaxt gəldi, özü pis oldu, mən yaxşı. Çox olub. Amma mən şükürlər olsun ki, elə bir pis dost deyiləm ki, mənim qarşıma çıxanda pis olsun. Düzü, bilmək olmur. Yəni, heç kəs özünü suğurtalamayıb. Həyatdır. Həyatda pisi də var, yaxşısı da var. Amma şükürlər olsun bugünkü günə qədər pis bir insanla qarşılaşmamışam. Ola bilsin, onun niyyəti mənə pis olub. Onun Allahı ilə özü bilər. Amma mən olmamışam. Necə varam eləyəm? Məsələn, bu günləri... Deyir, dağ yerini dəyişər, insan xasiyyətini dəyişməz. İndi sənin dediklərinə Şıxəli Qurbanovun sətirləri yadıma düşdü. Deyir, ucalar, alçalar insan dilindən. Yaxşı da, yaman da gələr əlindən. Küsənlər qoy küssün öz əməlindən. Xətası, bəlası bizdən olmasın. Deyir, dilim, dilim olasan dilim, dilimizin bəlasına düşdü. Əziz tamaşaçılar, indi musiqiçilərimizi qonaqlarımızın yerində görüb heç də təəccüblənməyin. Deyəcəklərimiz var, göstərəcəyimiz var. İlk dəfə olaraq, ilk dəfə ATV telekanalında Aşıq Telli Borçalı, Nişanə Baxışova və Rəvan Qarayev. Görünməmiş bir halda sizin qarşınızda olacaqlar. Məxsusi olaraq ekskluziv Nağarada Aşıq Telli Borçalı, Qarbonda Rəvan Qarayev, Qoşa Nağarada Nişanə xanım. Buyurun. Sözü verirəm, ekspertlərin sədri Talih Binəqədliyə.
Zəhmət olmasa dəyərləndirin ifalarını, Talih bəy. Qənaət bəxşdi yoxsa yox, buyurun. Bir dəqiqə. Əsas odur ki, əziz tamaşaçılar, ritm var, ritmi tutmaq qabiliyyəti var və musiqini duymaq bacarığı var. Elə ona görə də biz yenə də öz yerimizdə, öz avazımızda xahiş edirik sizdən, əziz musiqiçilərimiz. Bir neçə dəqiqəliyinə bu yer dəyişmə qanunu baş verdi. Təşəkkür edirik. Ay Talih, heç olmasa yalandan deyərdim, yaxşıdır. Ruhdan salmazdım onları. Yekə olmaz. Allah sən sağlar. İndi sən gedərsən toya, görər indi. Yaxşı. Sazda Aşıq Telli Borçalı. Öz amfuasında. Buyurun. Thank you.
Əladan da əla. Təşəkkür. Deyilir, minnətdarıq. İrfan üçün. Mən əminəm ki, ekran qarşısında da qol qaldırıb rəqs edən tamaşaçılarımız oldu. Çünki biz bu enerjini ekranlar vasitəsilə tamaşaçı götürməyə müvəffəq ola bildik. Sayəndə. Nə tərif elədi orada. Sağ olun uşaqlar. Ama ben bir söz deyim, Rəvan, doğrudan da gözəl yefa elədin ha. Yani biraz da səy göstermiş olsan. Mikrofonsuz danıştın. Yani səy göstermiş olsan. O da. Var mikrofon. Mende tek qarmon değil, sintizator. Nağara, qoşa nağara, bunları yani... Bərək Allah. Sağ olun. Sinsiyada buna deyirlər da, valla. Dayı 10 il bir ansamblın üzvləri ilə dostluq eləyəndə elə belə də olmalıydı da. Hələ bir pilus Elşah. Yo, elə adam var ki, Əkbər. Elə adam var ki, 20 ildir bir ansamblın üzvlərinə dostluq eləyir, heç oxuya bilmir. O da var. Çünki həmahənglik olmalıdır da. Oxuya bilmir, onu da qalmış sağ. Bir də belə məqamda var ki, müğənni deyir mən hər musiqiçilərlə oxuya bilmirəm. O da var. Baxmayaq. Mən onu həmişə demişəm. Bizə zənglər gəlir, məsələn, deyir ki, filan rayona sizi dəvət eləyir Elşənliyinə. Deyirsən ki, musiqiçilər kimdir? Deyir, neyindirsən, orada var da musiqiçilər. Daha başa sala bilmirsən ki, qardaş, bu fərqli şeylər. Bəli, bəli. 60% musiqidir, 40% da oxumaq. Hətta o dərəcədə. Valla. Musiqiçi olmasa sən neyindirsən, elə alındıra bilməyəcəksən. Bax, yenə də gəlirik bu məsələyə ki, deyir, dostumun dostu mənim də dostumdur. Tutalım indi. Ortaq dostlar var da, İbrahim, Aşıq Telli, tutalım, mən üçümüz bir yerdə dostluq edirik. Mənim sözüm İbrahimlə çəp gəlir, münasibəti pozuruq. Və Telliyə deyirəm ki, Telli, sən də İbrahimlə danışma. Mən danışmıramsa, sən də danışma. O qədər başıma gəlir. Git gəli poz, əlaqəni kəs. Bu nə dərəcədə düzgündür sizcə? Bax, bu məqamlara aydınlıq gətirək. Bayaq mən onu vurguladım, düz bir az zamandan tez gəldim o mövzuya. Məsələn, üçüncü adam, hansı ki, iki dostun arasına girir, özü axırda pis olur. Dostluq möhkəmdirsə, ona zatən, yəni, bir qarışa bilməyəcəsində, yəni, bir problem yarada bilməyəcəsində o dostların arasında. Məsələn, o qədə olub ki, başqa ifaçılar deyiblər ki, məsələn, gəl ansamblı dəyişək, mən gətirəyim və yaxud da ki, ansamblı mən rəhbərli eləyim. Mən demişəm ki, mümkün deyildir. Yəni, biz Talə ilə elə bir dostluğumuz var ki, bizə heç kim ayrı bilməyəcək. Yəni, araya girsən, pis olacaqsın. Allah başa canlı. O qədər adamlar var ki, istəyiblər ki, məsələn, bizim ansamblı dağıtsınlar. Yəni, mənə xaiş eləyiblər, zəng gəlib, filan kəs gəlsin, işləsin, filan kəs otursun orada ansamblində. Yəni, o mümkünsüz bir şey. Yəni, bunun səbəbi nə olub? Gözdən salmaq istəyiblər ki, yəni səni müşahidə eləyə bilmirlər, yaxşı alınmır o barədə, yoxsa nə səbəb olur? Öz xeyirləri üçün, gözdən salmaqdan söhbət getmir, yəni öz xeyirləri üçün olan bir şeydir. Bax, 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 deyir, paxılın, deyir, əli qısa olar, dili uzun. Nişanə xanım, bu ortaq dostlar məsələsinə gəlincə sizdə necədir? Çox yaxşı. De, biri oturub. Oturub. Səhvən bütün dostları yığmışsınız, İbrahim. Ən yaxın, yoxsa bilmirsiniz? Bilmirsiniz, hə? Təsadüf elə. Təsadüfən, hə, təsadüfən. Hələ, gör nə deyir. Üzülmü sayın. Deyin. Yəni, dostumuzdur, amma neçə aydır qunaqlıq deyib, amma demirək. Hələ, səbəbi soruşun. Sonra deyəcəklər ki, sütlə dostları. Deməklə. Təli xan, qışda, yayda xəngəl getmirik. Gözlüyün qışı. Qışı gözlüyün. Zəhv vurur, deyirəm, Allah ki, bu dəfə vaxtım yoxdur, gələn dəfə mütləq, gələn düz deyirik, günah məndə. Deyirəm, Bakıya yedəməyək, olsa Bakıda olur, hər gün Bakıda gəl, çıxaq rayona, başına dönüm, bu həftə səhə yığacaq, o yığam, bu yığam, terli getdi bir ay. Dostların hər bir zəngi gözəldir, əladır. Bir də o paxıl dostlar olur, ha. Deyirəm ki, elə yapışmısan ki, yıxmağa çalışırsan. Sənətdə də var, ha, deyəcəm indi. Elə bil ayağımdan əcdaha timsah tutub. Boğulursan safsuda sənin yerin bataqlıq, bəsirətin bağlanıb, gözünü günah tutub. Baxışların zəhrimar, gözün ilan yuvası. Qarışqasan, amma başında fil olmaq iddiası. Halına acıyıram, yazıqsan, intası bir az da qınamıram, hılqumun tamah tutub. Cığatəlin varlığı olub sana dərd qada. Gör nə günə qalıbsan özünə bax aynada. Mən qalxdıqca göylərə yellənirsən havada. Burax ayaqlarımdan, əlimdən Allah tutur. Burax ayaqlarımdan, əlimdən Allah tutur. Gözəl, gözəl. Nişanə xanım, nəsə deyəcəkdiniz? Haycan, hətta günlərin bir günü bir məclisdə idi.
olanı deyəcəm, Allah hamd olsun. Mənim elə bir telefonum video qoyub gedib oxuyurdum. Tanınmış bir öz pakalenim ha, elə öz bir nəsəl, hə, ikisi bir yerdə danışır arxamca. Bu da bilmir ki, bu kameraya yazır da. Gedib evdə videoya baxıram, görürəm mənim nə səhifim var, nə düzüm var, oxumaqda da. Çünki mən həmişə elə çəkirəm, gedib evdə qüsurlarımı düzəldirəm də. Görürəm ki, mənim danımca danışın. Əşi, bu belə elə ayda həmin insanda mən görmüşəm, Allahım da olsun həmin məclisə. Görür. Bax Quran haqqı. Bəyəm belə də olur da, nə bilim. Elə birazdan istəyirdim o barədə danışaq ki, ətrafımızda olduğumuz, özümüzə yaxın bildiyimiz insanlar ki var ha, gözünün içinə baxır, yalan danışır. Bilirsən, yalan danışır. Amma elə ustalıqla, elə məharətlə, elə qabiliyyətlə danışır ki, səni inandırır. O məqamda, o yalanlı, o insanın üzünə vurub deyirsiniz, yoxsa yox, birazdan deyərsiniz bu barədə. Əziz tamaşaçılar, bu balonları buradan götürmək istədik. Deyərsiniz, burada qalıb, qəbahat görərsiniz birdən. Teli dedi götürməyin. Proqramın sonuna qədər mənim deyəcəyim olacaq. Biz də gözləyirik. Siz də gözləyin. Görək nə baş verəcək. Amma indi İbrahim Borçalının ifasını eşidək. Buyurun. Dinləyirik sizi. İfa səslənsin. Əlvida mahnım Azad qardaş oldu. Əlvida. Gəlləsin.
Futbolcum, yallah. Cemaat edebileceği veririz kurtar. Ah, programımız devam ediyor. Devam ediyor. Ah, biz bunu deyin de. O deyge biz de. Büyük bir kurtulsun işe. Nefesimizi verelim. Çok güzel. Mənim başlayırım. Bankalar ne cüsünüz? Programımız devam ediyor. Devam ediyor. İki deygedən sonra reklamlar ayrılacak. Nişane, o ki sən dedim mən telefonu koyup uzaqlaşdım ha. Ama telefon sesi yazırdı. O insanla... Allah o kesle münasibetin necə oldu sonra? İnan Allah'a. Allah çıxardır onu. İnan Allah'a. Bax, Ekber, bax, Quran haqqı qoydum. Elə bir ki, sən necə? Qoydum ki, gedib oxuyam, görüm nə qüsurum var da. Bunlar başlayıblar, biz sən necə? Həmin, halbuki həmin məclisə mən görmüşəm onu onları. Onu oxşar, münasibetin necə oldu o insanlara? Elə gəlir, yalandan gülürlər. Heç nə demədi. Quran haqqı yox. Bax, onu oxşar hadisə Allah. Necə oldu? Bu alətin dalında durdu, eşə çıxdı. Deyirəm, gəl, qay. Mən onu yığıram ki, gəl. Yəni ki, danışıq qutarır da. Bu da açar, yangılar cibinə qoyar, söndürməz. Və bu yanında bir xanım gəlir, Niyalətin həyətinə çıxıb. Görürəm, indi qız bundan soruşur ki, səs də gəlir ki, işə çıxdım ki, bu nədir səsidir? İnanın sonra, o qədər ona mənim inamım vardı, ondan sonra mən özür olur. Nə qədər... O bildi niyə görə münasibət kəsirdi? Bildi, görə bax da, görürəm ki, indi xanım deyir, o da musiqisi də, kimdə oxuyan? İbrahim. Demək istəmir, hələ... Deyir, yox, elə bir şeydir də, necə nəsə dedin, İbrahim yoxdur, oxuyur, oxuyur ona, toy, mən görmüşəm, toy da ona mən vermişəm. Hətta, qız da, həmən dəqiqə danışa-danışa düşüb düz gələrəm maşının yanına, daha qızdın, daha məndə də birdən... Daha ağzıma gələni qız qaçdı bunun yanına, gördü, bu belə qaldı. Ondan sonra yəqin ki, biz gördüm. Başqa bir məclis çıxıb deyiblər ki, bəs xanımın nömrəsini silir həmin də və o biz qayıdıb deyib ki, Quran haqqı. Qayıdıb deyib ki, şeydir, biz də varıq da, biz də varıq, biz gələri, onun işi var. O da mənə zəng vurub ki, həmin günü sənin işin var, deyirəm ki, yoxsun nədən işin? Bağışlanılmayan bir adımdır. Deyirəm ki, nə işi, mən həmin günü boşam, deyir, bəs xanımlar dedi ki, siz işiniz var da, burada yoxsuz. Deyirəm, yox, deyir, xaric edirəm onu yazında. Görün, o, deyir, özgəsi üçün quyu qazan, özü düşər. Allah andası, elə də oldu, Əkbər müəllim. Və ən xüsus da bizim sənətdə. Hə, Quran haqqı. Çünki hər şey ovucun içi qədər aydındır. Yeah.
uçurup aparır her an her yer. Bizim dost itirən vaxtımız deyən. Bir könül həndəmi tapana qədər can evi illərlə olur dərbədən. Var dövlət dünyada gəlib gedər deyə hər şeyə göz yumur dostlar. Bizim dost itirən vaxtımız deyən. Çok sağ olun. Mövzumuza uyğun. Mahnı, Muğamiz səsi, ədəli dədəli şəkildə. Dostdan danışdıq, Əkbər. Mən dəyərli bir dostumuz var, Nərgiz xanım. Buradan bizi efirdən baxır. Həm də bugünkü iminli bu geyimi, bu efirə, yəni xüsusi tikib də. Bu paltarı sizə. Bəli, iminli bunu. Çox sağ olsun. Nərgiz xanıma təşəkkür edirəm. Gözəl. Siz paltara da biraz da yaraşıq vermişsiniz. Can, var olasın. Həmişə gözəlliyizə. Çox sağ olun, minnətdarım. Mən Ayan Ans
İstanbul'a haqqında demək istəyirəm. Sözümü qabaqladım, hə? Deyilim. Əkbər, deyirdim ki, mənim bir qohumum var dostum. Oğlunun dünən ad günüydü. Öpürəm onu buradan, təbrik edirəm. İlqarın oğlu, Samirə xanımın oğlu. Səni öpürəm, bağrıma basıram. 100 yaşayasan. Gözəl. Dünən də bizim səs rejissorumuz Azərin ad günüydü. Bizim səsimizi pərvazlandırır. Mən arzulayam, Azərin də səsi həmişə yüksəklikdən gəlsin. Amin, amin. Səs rejissorumuzu təbrik edirəm. Ansambul haqqındakı kəlmə deyim, bilirsiniz, adətən bir çox musiqiçiləri dinləyirik də, azdan çox indi bələdəm mən musiqiyə. Amma doğrudan da zəncirbənd şəklində biri-birilərinə bağlı olmaları fikir verirdim. Keçidlər, solo hissəsini kim ifa edəcək və musiqinin, mahnının gedişatında, o iki daş arasında tarihin musiqiçilərə baxıb, mən, sən, onu, əhsən, alqışlayırıq sizi. Çox gözəl. Allah sizi bir-birinizə çox görməsin. Deyirəm, Rəvan Tarçalan oğlan nə gözəl çal. Ümumiyyətlə, ansamblın hamısı gözəldir. Taley, sənin də o klarnet, o qədər xoşum gəlir klarnetin səsindən. Əhsən sənə Taley, həqiqətən, hər birinizə çox gözəl musiqiçilərsiniz. Bir daha anons edirəm. Bu da azar o deyir. Bu, İbrahimin gözü yolda baxır. Demişik, yaxa, yaxa. Nənin üçün boş qaytarmaq olmaz. Dedin, axı qaytarmayacağım. Proqramın sonuna qədər tamaşaçılarımız üçün də maraqdır ki, nə baş verəcək. Belə bir filmimiz var. Dəfələrlə baxa-baxa, sevə-sevə izləmişik. Əhməd Haradadır filmi. Deyir, oğlumu axtarırdım, dostumu tapdım. Ümumiyyətlə, bu illər müəyyən yaş həddinə gəlib çatmışıq da hər birimiz. Deyirlər, dostu qazanmaq üçün gərək uşaqlıq illərindən, ta o illərdən qazanasan dostluğu ki, illər keçdiyicən o dostluq münasibətləri daha da möhkəmlənib qüvvətlənsin. Bu yaşda dost tapmaq və tapdığın insana dost demək nə dərəcədə düzgündür? Nə qədər insan varsa, o qədər də xarakter müxtəlifliyi var. Bəlkə indi bir fikir ayrılma olacaq. Fikirlərinə dərayət qazandırmış olacaqlar. Dostsuz yaşamaq o insan demək olar ki, həyatın mənasını bilmir. Yəni, insan qardaşına demədiyi sözü ailəsindən böləşdirməyimsə, dostu açır deyir. Gör, dostun yeri haradır. Bəzi adam da qalxıb deyər ki, gəl sənə, mənə ki, məsələn, mən səni qardaşımdan artıq istəyirəm. O düzgün dostu öyüdür. Qardaşın qardaş yeri var, dostun dost yeri var. Yəni, elə deyən adamı mən qəbul eləmirəm. Qardaşın başqa yeri. Yəni, deyirəm, sən dostuva dediyin sözü qardaşına deyən məsələn. Müəyyən olur da insanın o sirrəri. Amma belə bir ifadə də var ya, İbrahim. Deyir ki, qardaşın necə insandır? Yollaşdıq eləməmişəm. O düz söhbət. İnsan yolda bir üzə verir. Mən bu sənət dostlarımızı 20 ildir, bilirsən da, Rusiya tədbirlər, diaspora. Bir gündə tanımaq olmurdu. İkinci gündə müəyyən paxırlar üzə çıxırdı. Bəli, bəli. O aqresiyalar, o paxırlıqlar bir-birinə adicə o niyə biznes klasda uçur, elə bilir, onu diaspora alırdı. Deyirəm, qədəm, o biletin pulunu alıb ekonomu üstünə qoyub o sənəsi özünə biznesdər üçün. Ala, sənə də pulunu verim. Ha, onu da görsən, yox, eyb, yox, eyb, onlar deyirsən ki, öydən apar. Olmaz, yəni, o orada uçur, imkanı var orada uçur. Yəni, niyə buna bu oteldə yaxşı yer verirdin? Hamısı paxıllıq istərdi insan. O yolda bir üzə verir. Onu deyir ki, yoldaşlıq eləməmişim. Sinəmi yandıran oddan yazıram. Sən Allah gözlərin dolmasın, qardaş. Fələk çoxlarını qərq edib oda, mən yanan odlara yanmasın, qardaş. Canım qurban mərdi gidin sərinə, baş qoyar dar gündə dostun yerinə. Quyu qazan özü düşər dərinə, namərdin balası gülməsin, qardaş. Salıb kəməndinə zülmət qalası, ölümcə sağalmaz qəlbim yarası. Əkbər, arzun budu, heç bir kəsin balası. Əmi ümidinə qalmasın, qardaş. Mən yetim Mahmudam, yoxdur köməyim. Beyqiriyyat qohumdan sınıf ürəyim. Qocaman Allahdan budur diləyim. Qurbətdə canımı almasın, qardaş. Ay Allah, yaxşı dostların, həmişə yaxşı günlər olsun. Gözəl, telli, çox gözəl. Əhsən sənə. Rəvan, bilirsən nə soruşacaqdım səndən, amma cavabını ifadan sonra da verərsən. Sualı verim. Olsun. Adətən deyirlər, sualı ver, mən bir bağlaca məşvərət eləyim, görüm nədən danışacaq. O insanlardan deyil, axı, deyil, ekspromt cavab verəcəm. Onda oxu, yaxşı, bərək Allah. Buyur, buyur, dinləyirik. Canlı. Rəvan Qarayev.
Qaydırıq söhbətimizə, yenə də dostluqdan danışırıq, birlikdən danışırıq, bərqərarlıqdan danışırıq. Can, neyə gülürsən, sən mənim canım, nə yadıba düşdü? Heç nədir. O toy əhvalatı var idi, toyda əyləşmirsən,
Ədalət Şükürov qulağına nəsə deyir, gülürsən, uğulub gedirsən özünün, Vasif də əyləşib masanın o biri tayında, bax, o səhnə yadıma düşdü, bu dəqiqə güldüm. Mənim bir dəli gülməyim var, Allah eləməsində, onu güldüm sana. O qıdır damarı deyirlər ona. Dəyişəti Allah haqqı, orada Ədalət mənim qulağıma bir söz dedi, ürəyim getdi gülmətdə, onun nə qədər... Həmişə güləsən. Sağ ol. Həmişə güləsən. Sağ ol. Yeri gəlmişkən, Ədalət çoxdan da görünmür efirlərdə. Harada bilmirəm, hə, niyə yoxdur, bəyər, zəng, telli, mənim xəngəlimi ha vaxt verirsən, deyirəm, gəldi, səni heç Bakıda tapa bilirik ki, hara gələk, harada verək. Aa, Azad mənə... Elə dünən danışdım Ədalət. Mənə bax, xəbərin yoxdur onda səni. Aha. Çağırmayıb səni. Hə, nə olub? Çağırmayıb səni. Yox, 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 yox. İndi bu dəqiqə Azad mənə dedi, sabah Ədalət Şükürovun oğlunun toyudur. Ay, nə gözəl, əla, buradan təbrik edirik. Təbrik edirik, xoşbəxt olsun, oğullu qızda olsun. Nə gözəl, nə gözəl. Amin, amin, təbrik edirik, Ədalət. Yaxşı oğlanda, Ədalət. Səsimiz yəqin ki, çatacaq sənə, xoşbəxt olsunlar, bəxtəri gözəl olsun. Amin, amin. O gün olsun, baba olasan, inşallah. Amin, inşallah, amin. Dostluqdan danışırıq, Rəvan, biraz əvvəl hansı sualı sənə verəcəkdim? Dost olan insanların xasiyyəti daxı müxtəlif olur. Deyir, sevdiyin, istədiyin insan necədirsə, sən onu olduğun kimi qəbul eləməlisən, yaxşısı ilə, pisi ilə. Bəzən görürsən, elə xırdaçı insanlar olur, elə mızlı insanlar olur ki, belə qəmbər qulu çıxardılar, müsəlmanın sözü olsun, elə laf belə deyim. O insanlarla yola getməyin necədir? Sən deyirsən ki, xasiyyətini dəyiş, bu sənə yaraşmır, yoxsa onu olduğu kimi qəbul edirsən? Mən əminəm ki, xəsiyyət heç vaxt dəyişmir. Dəyişmir, əmin. Yəni, insan özün müəyyən müddət dəyişdirə bilər nəyəsə görə ki, məsələn, kiminsə xətrinə dəyməsin və yaxud dostluq eləyirsə, görürsə, ondan nəsə alınmırsa, o müəyyən müddət xəsiyyətini dəyişir ki, onun xoşuna gəlsin. Amma illər ötür, aylar ötür, yenə də o biz bildiyini eləyir, həmən xəsiyyətində qalır. Çünki xəsiyyət dəyişmək olar, dəyişmək qalır. Amma belə dostlarla yola getmək deyəndə ki, o bir söz var, kimlə oturub durarsan, onun xəsiyyətini götürərsən. Dostların bir məsələ var, skempa videorsa, hatta onu biliyorsa. Kimlə oturub durarsan, onun xəsiyyətini götürərsən. Yəni, düşünürəm ki, illər öncə əgər möhkəm dostluq edirsənsə, bir-birinin xəsiyyətini artıq alışırsan. Onun xətrinə dəyməmək üçün filan sözləri demirsən və digər dostun, məsələn, sənin xətrinə dəyməmək üçün o sözləri demir. Artıq bir-birinin xəsiyyətini bilirsən də, yəni mən nəyi eləsəm o küsər, nəyi eləsəm o küsmək. Əhsən, çox önəmli bir məqama toxunur. Nə etməliyəm ki, ümumiyyətlə, bir-birimizin xəsiyyətinə dəymək. Ümumiyyətlə, möhkəm dostluqlarda paxıllıq olur. Əgər mənim dostluğum möhkəmdirsə, mən digər bir insanla ünsiyyət qururamsa, o dost artıq başlayır mənə paxıllıq eləməyə ki, və yaxud da nəyə görə sən onunla, məsələn, filan yerə getdin, nəyə görə mənə demədiyiz. Qısqancıq, paxıllıq qısqancıq da belə deyək. Amma o pis ego deyil, pis qısqancıq deyil. Zatən sevgi dolu qısqancıqdır. Yəni, sevdiyindən, çox istədiyindən bu adımları ata bilirsən. Bəyənim, xoşuma gəldi. Həqiqətən də əsl dostlar bu həyat yollarında bir addımlayanda bilməlidirlər ki, hansı məqamlarda bir-birlərini ərk eləyib, hansı sözü deyə bilərlər. Heç vaxt başımıza gəlməsin, uzaq olsun. Bu pandemiya dövründə çox dostlar ələndi. Tək mənim yox, ümumiyyətlə bizim sənətdə olmayan dostlar. Yəni, bir ələy oldu ki, oradan çox az miqdarda insanlar keçdi, çoxları qaldı ələyin içində. Mənim başıma da beləsi gəldi. Mən çoxlu sayda dost deməzdim, yaxın tanışlarım var idi. Yəni, o çətin durumdan çıxmaq məqamını nəzərdə Valla, yəni, sən 3-4 nəfər çıxdı. Çoxsuna zəngəndə elə bilir ki, nəyəsə görür. Mənim Allah şükür, heç kimi ehtiyacım yoxdur. Amma çoxsuna zəngəndə pandemiya vaxtında evdə oturmuşduq da. Elə bilirdi ki, nəyəsə görür zəngəndə. Ya burada yoxam, ya ailəmdən filan yerdəyəm. Amma 3-4 dostum oldu ki, onlar özləri məzən çaldı ki, bəlkə sənin problemi var, siz neçə vaxtdır, aylardır, illərdir işləmirsiniz. Belə bir dostlarım oldu. Onlar ələydən keçir. Sən gördün ki, dostun dar günündə tanıyarlar. Yəni, bu misal həqiqətən öz gücündə qalır ki, dost dar gündə tanıyarlar. Doğrudan, Əkbər, həqiqətən pandemiya devrində, məsələn, Allah şükürdə, indi hərə qazanıb, adam var, deyir, yox, mən pulum qutardı, nə oldu, elə illərlə yığdığımız qutardı, yox. Mən heç kimə, yəni, o pandemiyada həqiqətən balaca məclislər olurdu, mən yenə ora gedirdim, o icazə verirdiləri, bir saatlıq saat çıxmaqla gedirdik, amma həqiqətən mən ətrafımda çox yaxşı dostlarım var, yəni, kişi dostlarım deyim ki, mən heç o adamdan gözləmədən mənə sadəcə deyirdi ki, Telli, sənə bir dənə hədiyə göndərirəm. İndi dedim, yəqin duxizad olardı, həqiqətən, nə bilim, almışdı duxid, amma sonra o, açdım, suyun içində baxdım,
Deyirəm ki, mən götürüb onu yığmışam, sən dəlisən, nəsən, sən bunu niyə göndərdin? Nədir öyle? Mən, pul. Mən deyirəm, buna ehtiyacı. Amma Əkbər, həqiqətən o dostumu, o insanı, o qədər çox istəyirəm. Bax, insan var deyirsən ki, xahiş edirəm, bunu belə elə. Amma mənim elə dostlarım var ha, əhatəndə. Deməzdən mən, belə. O adama, o adama. Gedib birbaşa onun qapısını belə yaxşı mənada belə çırparam. Deyirəm, bu şeyi, bu xahişi, xahiş etmirəm, elə. Bax, o qədər ki, sonra, mənə özünü çox istətdirib, yaxşı, gözəl. Həqiqətən yaxşı insan, adam var, varı var, amma səxavət əli yoxdur. Amma mən deyirəm ki, sən, mən bunu istəmə, hətta neçə dəfə zəhm vurdum telefonumu, yox, telli, deyirəm, mən istəm, amma deyirəm ki, Rusiyadan da bir dostum var. Rusiyadan, bəli, onu da salamlayıram, buradan laf adını da deyirəm, Cəmal, səni salamlayıram, o da çox gözəl insandır. Allah var mən bilmirəm, mənim ətrafımda dostlarım Allah çox yaxşıdır. Allah eksik eləməsin, hər zaman var amma olmasın. O xayın bayaq dediyi, rəvan ki, o insanı özünü dəyişdirməyə, məsəl üçün, deyir ki, dostuma görə dəyişim. Amma onu istəyir, neyinirsən, rəvan düz deyir ki, bir müddətdən sonra özü olur. Bəli. O dostlara da deyirəm ki, 100 yerdən peyvənd et, 100 yerdən də cala. Cır elə öz kökü üstə cır qalacaqdır. Alçağı ucaltsan ucadağ kimi, çünki yeri gələn kimi alçalacaqdır. Brilliant olsa da qarğa yuvası, bax adı ki qarğadır, nədir mənası? Meydanda tək qalsa laçın balası, yenə laçın kimi vurulacaqdır. Atı at eyləməz qızıldan yəhər, ilan da torpaqdan götürür zəhər, min illər xaraba qalsa bir şəhər, Əkbər yenə şəhər olub, ucalacaqdır. Səfər, insanları yaxşı tanı. Bəs bundan əvvəlki insanlar hanı? Zaman əlindəki öz kamanını hey çalır, hey çalıb, hey çalacaqdır. Gözəl. Adamlar elə taxıl da qalacaq. Çox gözəl. İbrahim eşidək səni, xayiş edirəm. İbrahim sən. İfanı eşidək, buyur, zəhmət olmasa. Canlı. Deyəcəklərimiz çoxdur, əziz tamaşaçılar. İbrahim Borçalının ifasından sonra yenə də toxunmadığımız məqamlara aydınlıq gətirmiş olacağıq. Yenə də biləcəyik ki, əsl dost necə olmalıdır. Buyurun, hə, o heç də, o da öz yerində. Ölümsəm buralarda, əgər benim üçün ağlayan bir varsa yaşıcım, əgər ölürsəm buralarda, vəsiyyətimdir məni götürsünlər doğulduğum topraqlara, məni köymün yağmurlarında yıkasınlar, yıkasınlar. Başucumda biter de bir haberler, hayatın özü, ne için
Minnettarıq Tarih, Binəqədili və ətrafında cəmi olan musiqiçilərə təşəkkürlər. Çox sağ ol İbrahim İrfan üçün. Təşəkkürümüzü, minnettarlığımızı bildiririk. Gender məsələsinə toxunmaq istəyirəm ki, qadınların rəfiqəliyi, dostluğu, kişilərin dostluğu. Qadından kişilərin dostluğu. Var. Hamısı da var. Çəpəki baxanlar da var. Rişad eləyənlər də var. Ki, kişi ilə qadının dostluğu tutmaz. 23 ildir dostluq. Kişinin dostluğu qadının dostluğundan güclüdür. Həm də təmizdir. Bir də onu deyim ki, həyatda padruqa yoxdur. Mənim şəxsən padruqam yoxdur. Dostlarım var. Padruqa mənim evdə anamdır. Rəfiqə. Bəli, rəfiqə. Yoxdur mənim rəfiqəm, amma dostlarım çoxdur ətrafımda. Niyə fikirləşirsiniz nişanım? Çünki o qədər zərbə görmüşəm ki, artıq onu içmə sala, adi bir söz danışandı, düzdür, şükürlər olsun göz qabağındayıq. Prosa insanıq da, bir insan bir insana sirin verəsə, bir də yuxudan ayrılıb görəndə o birisi sənə zəng vurur ki, dünən nə olmuşdu? Həm məsəl üçün, o mənə ad boy verdi, o onu yığır. O söz böyüyür. Bu rəfiqə sayılmır. Rəfiqə bizim nə deməkdir? Öz canın, öz qanaq ehtibar edirsən. Hətta elə bir ehtibar qazanmalı ki, mən üzr istəyirəm, evladımı belə ehtibar edib gedim harasa. Yəni o indi o yoxdur. Bilmirəm indi tellə canım ürəyimdir. Qoy bundan deyim ki, bu arada deyim, Tverdən, Moskvadan sizə salamlar göndərirlər. Salamlar. Bayırlar bizə. Ateşin salamlar. Hər birinizə salamlar söylürlər. Deyir, Allah sizdən razı olsun ki, o qədər eynimiz açılıb, o qədər pozitiv ötürmüşsünüz ki, da yerimizdə dura bilmirik. Siz orada oynursunuz, biz də burada. Çox sağ olsunlar. Onlara da salam göndərirəm. Ucaq dolu salamlarımızı göndəririk. ATV Seri kanalı dünyanın hər bir nöqtəsində yayımlanır. Bizə baxan bütün dünya Azərbaycanlılarını ürəkdən salamlayırıq. Elə bizim istəyimiz nədir ki, biz bu əhval ruhu, yəni bu xoş ovqatı tamaşaçılara ötürə biləyik də. Əgər bunun öhdəsindən gələ biliriksə, nə xoş bizim halımıza. Heç adam istəmir efir tarzı var. Mən sizə bir söz deyim. Oradan üzr istəyirəm. Əkbər, elə veriliş var. Deyirsən, uf, ay Allah, hava qutaraq, çıxın dedim. Telli xanımla bir yerə düşmüşdü bu yaxınlarda. Allah istəyirdi ki, o mənə baxırdı, mənə bizə qutarsa, bir çıxıb gedəm. Sən uşaqlar da sağ olsun, yəni müşahidə elədilər. Elə bir yerə düşürsən, adam istəmir canlı oxuyur. Amma o qədər gözəl adama nastrenə verirlər ki, adam olsun. Valla getməsin də, qalsınlar burada. Qalsınlar yox, hər həftə qonağımız olsunlar. Sən ondan danış. Elə gözəl olar. Çox sağ olun, minnətdarıq var olasınız. Əslində, mən bir söz deyim, ATV telekanalının rəhbərliyinə mən təşəkkürümü bildirirəm. Biz də təşəkkür. Yəni, bu ondan irəli gəldi ki, proqram yəqin həqiqətən də baxılır. Təvəzzəkarlıqdan uzaq olsun, mən bunu dilməyə gətirib demək istəmirəm. Proqramımızın vaxtı yarım saata yaxın uzadıldı. Ay, nə güzəl. Amma yenə də deyəcəklərimiz var. Yəni, sözə görə mətər qalmırıq, sözə görə cibə girmirik. Əkbər, səni
imini, bax, şəxsən səni izləyənlər var, bax, gözləyirlər ki, mən Əkbərin verişinə görə bütün işlərimi düzəldirəm, qoyuram ki, ancaq qalxmayım da. Həqiqətən çox istəyirlər. Çünki səmimisən, yaxşıdır, insanlar bura gələndə. Bilsən, nətər, bir var ki, sənin evinə gəlmişik qonağınıqda. Bir var insanı sən burada nəsə də xoşun gəlmədən, incisi olasan. Bir də var ki, evinə gəlmişsən, sən o adamı xoş. Mən bir dənə lozunq, koydum. Əkbər bizə yaxşı veriliş göstər. Aa, nə gözəl. Hücam, çox sağ olun. Mən onda tamaşaçılarıma da səslənim də, yəni tamaşaçılarımıza. 30 il çalışdığım Akademik Musiqili Teatrın səhnəsində iyun ayının ikisində 67 ildən sonra baxdığımız Bəxtiyar filmi səhnəyə gəlir. Nə gözəl. Tamaşaçısı oynanılacaq. Mən Yusif obrazında qarşınızda görəcək. Biletləri indicən alın. Sözü veririk musiqiçilərimizə. Solo olaraq ifalarını eşitmiş olacaq. Buyurun.
Təşəkkür. Təşəkkür. Ayan ansambluna minnətdarıq. Bir dəqiqə vaxtımız qaldı. Telli. Bəli. Deyəcəyin, vəd etdiyin. Neyim mən onu, nə, pul olsa... Proqram başlayandan İbrahimin gözü qalıb, bax. Yox, pul keçmir, ora şokolad qoyub getməlisən. Yox, indi o əlindən qopacağı hər nə desə bilmirəm. Mən bilmədim ki, belə sən bankaları da götürüb gəlirsən, bana deysəydi. Telli o oraya sahibdir ki, mən biləm ora pul qoyacaq. Üstdə şokolad gəzdirmirlər ki. Yox, hə, pul olar. Özü elə belə yox, ha, dollarca. Kim yoxdur, neynirsən? Sən mənim canım. Kənan, yaxından göstər. Deyə. Balonların içində balon bırakmadığı. Mən olam İbrahimdən. Banka gözü. Şu belə gözlər. Redaktorımız deyir 1 dollardır. Yox, yox, bilmədir. 100-dir. 100. Qurbandı İbrahimə. Nə bax, sağ ol. O kimə çatır, İbrahimə yoxsa Azada? Bilmirəm. O necə yəni, balonlar kimindir ona? Kimi, İbrahim, sən... Mən balondur. Azad gətirir. Sən... Yox. İbrahimin balonlarıdır da. Yox. Pardon, yəqin onda İbrahim maşında gətirib. Hə, Azadan iş qurmuşdu. Mən turşudan söylesəm. Ay, yaxşı İbrahim, mən səndən daha zorla da belə desəm, Telli babi, geçən tutmamız var, götürmərəm. Bu nədir, başa düşmədim. Yox, götür. Nənəm deyir ki, kirəsiz kilim ucu tutmursan. Nə olar indi bir dənə tutma veribsən? Telli can, götür. Amma de ki, verəcəyim olmayacaq. Proqramımız yekunlaşır. Hamınıza təşəkkür edirəm. Mən arzulayıram, heç vaxt dostluq münasibətlərində yanılmayasınız. Deyir, dost qarda açan bir çiçəyə bənziyir. Nə qədər ki, bu dostluq münasibətləri varsa, illər keçdiyicə o münasibətlər daha da möhkəmlənib, qüvvətlənsin. Çox sağ olun gəldiyinizə görə. Ayan instrumental ansamlına, talihsiz başda olmaqdan hər kəsə təşəkkürümüzü, minnətdarımızı bildiririk. Operatorlarımıza təşəkkür edirik. Səsli sunumuz Xalidə təşəkkürlər, Orxana təşəkkürlər, Kənana təşəkkürlər, redaktorumuza, prodüserimiza minnətdarıq və gələn şənbə görüşmək ümidi ilə bugün axşam saat 9 tamamda da Qız Atası serialına baxmağı unutmayın. Özünüzdən müğayyət olun, gələn şənbə görüşərik inşallah. Buyurun, Telli. Qonçalı, bir tatlı səsləndirir, sağ olasınız sizlə.